Bu filmdə Ərtoğrul Qazi səninleyinə hasilədir. Onunla dost olmaq istəyirsənmi? Dostlar, mən Ərtoğrul Qaziyəm. Selçukluların xidmətində uğurlu baskınlar edən şanlı bir komandir. Obasını yaxşı və ədalətli bir şəkildə idarə etmiş bir bəyəm. Atam Süleyman Şah, anam Hayme xatundur. 1198-ci ildə anadan olmuşam. Təzə çəmənlik və çiçəklərin xoş qoxusu ilə anadan olmağımın məsuliyyətini alan atam bütün obaya qonaqlıq vermişdir. Sungur Teqin, Gündoğdu və Dündar adında 3 qardaşım var. Oğuzların Bozok qolunun qayıb oyuna aiddik. Atalarım 9-cu əsrdə Moğol istilası səbəbindən Xorasan ərazisində məskunlaşmışdır. 11-ci əsrin 2-ci yarısında Selcuklularla birlikdə Şərqi Anadoluya, daha sonra burdan da Anadoluya köçmüşlər. Mən də hər Oğuz türkü kimi at üstündə döyüdüm. Kiçik yaşlarımda güləşməyi və qılınc oynatmağı öyrəndim. Ən böyük səfərim yaşatlarınla cirit oyunlarına katılmaq idi. Köçəri bir xalqın uşağı olduğum üçün səyyah bir ruhum var idi. Ailəmin icazəsi ilə obamdan kənarlaşıraq ova gedərdim. 12 yaşımdaykən tərk edilmiş bir düzənlikdə bir at ilə rastlaşdım. Hələ əhəlləşməmiş, kifayət qədər aktiv bir dayça idi. Ona heyran qalmışdım. Yeləyini sallaya-sallaya mənə nümayiş etdirir, fırtına kimi qaçırdı. Yanına səssizcə yaxınlaşıb yeləyini sığalladım. Əlimin burnuna qoyduğumda dostluğunu qazanmışdım. Sakitcə belinə mindiyimdə reaksiyaya verməməyi məni sahibi olaraq qəbul etdiyini göstərirdi. Obama yeni atımla gəlişimi görənlər məni alqışla qarşıladı. Artıq yanından heç ayrılmayacağam dostumu tapmışdım. Adını Ağtolqalı qoydum. Onunla oynadığım cirit oyunları ilə məşhurluğum uzaq ellərə qədər yayıldı. Çalışkan və qətiyyətli bir uşaq idim. Mən şagird də olaraq dəmircilik öyrəndim. Gümüş kimi parlaq və kəskin qançılar düzəltdim. Obamın müdrüklərindən dərs aldım. Atam Süleyman Şah obasını yaxşı və ədalətli bir şəkildə idarə edən dürüst bir lider idi. Bizlərə də sözünün üstündə durmağı, çalışqan olmağı, ehtiyacı olanlara kömək etməyi və kimsəsizləri mühafizə edib sahib çıxmağı nəsihət edərdi. Bütün oba xalqı tək bir ailə kimi idi. Heyvan tükündən düzəldilmiş, yağış keçirməyən o gözəl çadırlarımızın içi sevgi və səmimiyyətlə dolardı. Analarımız yun əyirir, parça toxuyur, kilim düzəldirdi. 1220-ci ildə Mongol atlıları obamıza basqın etdiyində 2500 Oğuz türkü Atam Süleyman Şah və mənim başçılığında çətin vəziyyətdə köçmək məcburiyyətində qaldıq. Köçdən qısa bir müddət sonra Atam vəfat etdi və obamın başına mən keçdim. Həyat yoldaşım Həlmə Sultan ən yaxın dostum, sirdaşım və dəstəkcim idi. Uca Allahın lütfü ilə mənə 3 igid oğul verərək hamısını əxlaqlı və fəzilətli olaraq böyüdüb başa çatdırdı. Oğullarıma Savcı, Gündüz və Osman adını verdim. Qardaşlarım və mən 444 çadırlıq obamızı Sürməli çuxur ərazisinə köçürdük. Çünki Moğol zülməsi hələ də bitməmiş, olduğumuz torpaqların verimliliyi azalmış, qıtlıq başlamışdı. Anam Haymana, qardaşım Dündar və mən qərbə köçətməyə qərar verdik. Qardaşlarım Sunqur Tekünbə gündoğdu isə köhnə yurtları olan Xorasanə qayıtdılar. Səlçuqlular və Xarəzmşahlar arasındakı müharibədə İdarəmdəki İgid Qayı Alpərim ilə Səlçuqlu tərəfində yer aldık və Xarəzmşahlar üzərində qələbə qaldıq. Qobada və Ər meydanında ən böyük dəstəkçilərim, hər vaxt yanımda olan, məsləhətləşərək hərəkət etdiyim Alpər idi. Aralarında uşaqlığımdan bəri birlikdə böydüyüm can dostlarım da var idi. Selçuklular və Manqollar arasında olan müharibədə fəal rol oynadım. Manqolların komandirinə əsir alaraq Sultan Əlahəddin Keyqubada təslim etdim. Məni bu döyüşdəki xidmətlərimə görə mükafatlandırdı. Ankaranın qərbindəki Qaracıdağ qışlaq və yaylaq olaraq obama verdi. Qaraca Dağ'a köçdükdən sonra Ankara və Əski şəhər arasındakı ərazidə Bizanslılara qarşı mübarizə apardım. Qələbə ilə bitən baskınlar təşkil etdim. Artıq Selçukluların önündə gələn komandiri və Bizans ordusunu məğlub edən uca bəyi idi. Sonra Qaraca Hisar və Söyüdü fəth etdim. Uca Allah'ın köməyi və mərhəmətli bir döyüşçü olan Alpərmin mənə olan sadaqəti məni qələbədən qələbəyə daşıyırdı. Sultan Əli Əddin isə Domanic, Söyüd və əhatəsini mənə yurd olaraq verdi və məni mükafatlandırdı. Selçuklu dövlətini şimal və qərb ucu sərhədlərini ən yaxşı şəkildə qorudum və təhlükəsizliyini təmin etdim. Bizans təfkurlarına qarşı qazandığım qələbələrə görə qazi adını aldım. Sancağımın altına birlik və həmrəylik adına bütün müdrikləri dəvət etdim. Onların içində Anadolu'nun dörd bir yanından gələn qazilər, alimlər və həkimlər var idi. Əkinçilikdən anlayan Rumlardan və zərgərlik bilən Yahudilərdən pul qarşılığında xalqıma peşə öyrətməklərini istədim. Eləliklə, Obamı mədəniyyətli bir bəyliyə çevirdim. Dövrümdə ədalət və sülh mərkəzli bir idarəetmə yaradıb, nəzarətli bir siyasi yol izlədim. Yaxınlıqdakı türkmən bəylikləri ilə dostluq qurdum. Yaxınlıqda yerləşən Rum bəylikləri ilə yaxşı münasibət qurup bəyliyimi və idarəm altında olan xalqı sülh içində yaşatdım. Bəyliyimi təhvil verəcəyim kiçik oğlum Osmana təcrübəli komandirlər, yaxşı bir ad və gözəl bir əxlaq yadigar buraxdım. Mənəviyyata əhmiyyət verdim. Xəta etməkdən, səhv üzərində israr etməkdən çəkindim. Mənim yolumdan gedən Osmanlı oğulları Cəbəllü Tariq boğazından Hind dənizinə qədər 3 qitədə hökm sürən qüdrətli bir imperatorluq qurdular. Hər zaman elmə üstünlük verdim. Zirvələrə fədakarlıqlar ilə çatacağımı fərqində idim. Uğurun çalışmaqla əldə edildiyini çox yaxşı bilirdim. Əziz dostlar, gözəl sabahlar üçün çox çalışın. Sizə miras qalan bu gözəl torpaqların dəyərinə dəyər qatın. Tarihinizi yaxşı öyrənin atalarınızı da daha yaxından tanıyın. Tarixini bilməyən, mirasını öyrənməyən dəyərlərini itirər. Unutmayın.